firmada növbəti səsvermə keçirildi. Səhər inşallah bir nəfər aramızdan ayrılmalıdır. Mila da Pərvizə qarşı yaranan nifrətin əsas səbəbi nə idi? Məsələn, Nurlan gedəndə Nurlan şəklində qaldığını hardasa təəssüflənirdim. Amma sənin şəklində hiç təəssüflənmirəm. Nənəsindən stat gətirən Nərmin kimin bostanına daş atdı? Nənəm deyərdi, şəmşə, deyək bir nədə ürək bulandırır. İlahənin sərt mesajları kimin ünvanınaydı? Ürək bulantısından başqa bir şey deyil. Həddin yerin bilməyən insandı. Amidin seçimi kim oldu? Burada sənin yerin deyil, amma bilirəm, getməyəcəksən. Amma burada çürüyəcəksən. Bütün bunlar sabah axşam 9:00-da Region TV-də.